Bugün demişdik neye bak, dört bucaq diye baxaq demişdik. Değil mi? O çətin gəlir sizə. Elə. Bəli. Çətin gəldən də öyrənmək, bəlkitmək istəyirik, böyle bilgilərimizi deyirsə, yan başa işlemiyle. Bu değil, bundan baxmayaq. Buradan baxaq. Dört bucaqlılar. Çevrəyə də baxdıq maşallah. Dört bucaqlılar. Bunun videosu var ki çəkmişdim, elə məhv oldu getdi. 258. Ondan sonra bir çəkənməmişim içeri. 258. Oy. Ehtimal da baxarıq, bir dəfə yoxsa baxmayaq. Gəldik dört bucaqlıya, dört bucaqlıya gəldik. Aha. İndi buradan neyini başlayaq? Mən verim, türkü məsələsi sizdə yazın. Qoy görməli bir bunu söylədim. İndi baxaq, bunlar sadədir, bunlar heç. Məsələn, bunu necə yazırıq? Bu da sonda mı yenə? Yazın cavabını deyin oradan. Müəllim, olar bir şey Deyinləndə oradan soruşmaq, yazın. Necə? bir şey soruşmaq olar sizdən. Hı-hı. Ümumiyyətlə çoxbucaqlıların hamısında, düzgün çoxbucaqlılarda böyük diaqonal həmişə tənbələndir, yoxsa tək alt bucaqlıda? Böyük diagonal anlayışı yalnız cüt sayı tərəfi olanlarda var müəllim. Məsələn, 7 bucaqlının böyük diagonalı yoxdur. Hı -hı. Deməli, cüt sayı tərəfləri olanlarda var. Bəli, o da bucağı yarı bölür həmişə. Alt Daxili bucaqlıda da bucağı. elədir, beş bucaqlıda da, onlarda elədir. Beş bucaqlıda böyük dedim. Baxın, beş bucaqlıda böyük diagonal anlayışı yoxdur. Hansında var? Bəs bir alt bucaqlıda var. Cüt, cüt sayı tərəflərin sayı cüt olanlarda. Hə, 6, 6 8 var, onlarda 8 var. var, 10 var, 20 var, 40 var, 45, 44 Hə, var. aydın. Tərəflərin sayı cüt sayda olanda böyük diagonal anlayışı olur. O da daxili Aha, bucağı yarı bölür, bəli. hə, aydındır, çox sağ olun. İndi bu 17'ni yazın. Ben onu hiç aldık cevabı. Ama D yazdı, B yazan da var. Baxaq. Deməli, baxın mənimlə burada. Deyir ki, ABD bərabərdir 7 SBD. SBD'ye bir dənə X desəm, ABD olacaq. SBD'ye bir dənə X desəm, mənimlər. ABD olacaq 7X, düzdür?
Onda B tepe bucağı olacak 8x. Onda burada 8x olacak mı? Burada x değil. Çünkü nedir? Beraber tarafta beraber yanladı ona göre. Olacak 10x beraber. Şu zaman daxil bucaqlarını cəyim bax buradan. 10x beraber 180 x olur 18. Bir de soruşun neyi? Hə, diagonalların sayını. X 18'dir. 8 vuram 18'e neçə yiyir? 144. 180'den çıxıram 144'ü. Siz de biliyorsunuz. Bəli, eyni 144'ü. qədər. 36. 36 xarici bucağıdır. Mən xarici bucağına getməyi daha çox tövsiyə edirəm sizə. Deməli, tərəflərin sayını tapması 360'ı xarici bucaqların cəmini böləm 36 xarici bucağa 10. 10 dənə tərəf var. N 10'dur. Bizdən sonra diagonalların sayı. Diagonalların sayı da düsturda bilir ki n vurulsun n çıxılsın 3 bölür 2'dir. O da 35 bəli. 35 aferin. Bir yazmışıq düzdür. Siz də qəşəng. Bir də bu sadədir amma bəzən görürsünüz ki sadə deyil. Keçirik sadələrdə çətinlik çəkən olur. Bir tane 18 tez yazın. Çevre daxilində 4 bucaqlı varsa onu istifadə edəcək. Biraz irəli gedəcəm. Burada hep çox sadədir. Yenə deyək yoxsa 105, elə mi? Deməli bu belədir müəllimlər. Deməli 4x ardıcıl deyil 5x, bu da 8x. Hə, 3 bucaq deyil bu. Bucaq nisbətən 4-cü bucağın dərəcəsi bu. 4 bucaqda birini də biz təyin edirik müəllimə. Hə, bir səhv. Dəqiq oxuyum. Oxuyuram. Deməli deyir ki, çevrədə bucağın 3 ardıcıl bucağı özü çəkib. 3 ardıcıl bucağı 3x, yox 4x, 5x, bu da 8x düzdür. Onda burada 3x olacaq, yox 7x olacaq mı? Qarşı bucaqların cəmi? Bəli, 7x. Sağ ol. Bura neçə oldu? 24x-ə 360 desək. Yox, bunların cəmi 180, niyə onu? 12x Hayır, bərabər hayır. 180, x Eyni şey. olacaq 15, elə mi? Bəli, Tamam. 15-də 7-yə 105. 7 15 105. Qəşəng, super, əla. İndi keçək. Biraz çətin fasallarına gedək, biraz çətin fasallarına gedək. Bu sadədir, gəlin yazaq. Amma qaydasını bilsək də sadətdir. Bir də yada salaq, baxın. İxtiyar 4 bucaqlıdır. Da salıq. A, B, C, D. Bir tərəfinə bitişik bucaqların tənbirlənləri arasında qalan böyük bucaq. Nəyə bərabərdir? Oradan yazın. Bax, bunlar tənbirlənlərdir. Arasındakı böyük bucaq nəyə bərabərdir? Daha doğrusu bucaqda fərqi yox. 90 yox. Bu yox. Toplayıb bölürük 2-yə. Mənim 80 90 deyil. 90 deyil. Nədir bu? 90 yazmayın. Bunların B-dən cəmi D-ni bölünsün ki, çıxırıq, bölürük B 2-yə. ilə C-ni toplayırıq müəllimlər. Böldük 2-yə. Bütün bucaqları toplayıb 2-yə böldük. Belə 90 deyəmədik biz buna. 80, has. Buradan baxırıq. Bununki Buna deyirik. Yo, mən bunu demirdim, çaşdırdım. Tənbələnlər arasındakı bucaq başqa bir mən dedim ki, elə fiqurdan. bunu dedim ki, bir tərəf qayda baxın. O deyil. O səviyyəmiz ona gəlir 90 yazmışsa. Bax belə deyirəm, ixtiyar 4 bucaqlının trapesiya deyil, ixtiyar 4 bucaqlıdır. Bir tərəfinin bitişik bucaqların tənbələnlər arasında qalan bucaq, bax bu bucaq. Digər bucaqların cəminin yarısına Cəminin bərabərdir. yarısıdır. Düzdür, belə. Amma qarşı bucaqların tənbələnlər arasında qalan iti bucaq, qarşı bucaqların tənbələnlər arasında qalan Onlar fərqinin iti yarısıdır. bucaq, bax bu iti bucaq, kör bucaq yox. Bax bunların fərqinin yarısına bərabərdir. Bəli. İndi biz burada bax bunu bizə bu bucaq, amma mən bunun iti bucağını tapmalıyam.
20. Düzdür? Bayaq dedik ki, qarşı bucaqların təmir arasında qalan iti bucaq, yəni 20. Onda bunların fərqinin yarısına bərabərdir. B çıx D böl 2. Ondan da B çıx D. Uf, niye böyle yazıram? B çıx D 40'a bərabər olacaq. 40 yazanlar var mı? 10 yazmışsınız. Bir nəfərçi yazıb 40 yazanlar var. Hə, C də yazan var. Amma çox adam Bəli, səhv yazıb. Qarşı bucaqların təmbirləri arasında qalan iti bucaq, kiçik bucaq, digər bucaqların fərqinin yarısına bərabərdir. Kim yadından çıxsa qeyd eləsin dəftərinə. Bir tərəfə kiçik bucaqların təmbirləri arasında qalan bucaq digərlərinin cəminin yarısına bərabərdir. Qarşı bucaqların təmbirləri arasında qalan iti bucaq digər bucaqların fərqinin yarısına bərabərdir. Bunu aksor dünən yazmışdıq, amma bu sahə deyil deyəsən. Bu sahə deyil. Oxşarımla yazın görün bunu. D yazmışsınız, 24 yazmışsınız, D yazmışsınız. Bakın. 24 yazan da var, D yazan da var. Bakın görün kimdir yazıb. Deməli, BM 2x deyir. MC 3x deyir. Onda AD bütün 5x deyir. Düzdür? MY 8 deyir. AY'ye de yazım Y. Bak bu kum saat üsuluna göre Y bölünsün 8 beraberdir. 5x bölünsün 2x. Yani 5 bölünsün 2. Buradan Y beraber 20. AM olacak 28. 28 yazanlar düz yazıp. 24 yazan maalesef səhv yazıb. Hesap səhv eləmişsin. Müəllimə, diqqətli olun da canım gözüm. Sonra mən demişdim, sahə deyəndə buranı neyini? Birləşdirin belə, daha yaxşı oldu. Sahədən söhbət gedəndə. Baxaq, biraz irəli gedək. 43 onluq şarıda bir şeydi. Görün buradan. Asandır bir. Baxaq buna, sadədə mi? Sadədənki normaldır. Normal məsələdir, yaxşı məsələdir.
Gelsin cevaplar kızlar, gelsin cevaplar. Pas niye pas müəllim? Yaxşı. Bu yaza biləni görün var mı? Eğer aklınıza bir şey gelmişse benimle pas yazın çünkü çok vaxt gelir. İmtahanda oturup böyle bir meselenin üstünde çok vaxt deseniz vaxt gelir axı. Yaxşı onu mən yazım, ha müəllimlər. Görünən budur ki, baxırıq müəllimlər, deməli, CD nə qədərdir? CD-nin uzunluğu 16'dır. Buraya yazıram 16, yaza bilərəm də, düzdür. Və mən burada bir üçbucaq görürəm. Əgər üçbucağın 3 dənə tərəfi məlumdursa, birinci ağlınıza gəlsin, bəlkə üçbucaqdır deyə. Yadınıza gələcək müəllimlər. Əgər yadınıza qalsın, üçbucağın 3 tərəfi də varsa, birinci düzbucaq üçbucaq olub olmadığını yoxlayın. Mən baxıram görüm bu doğrudan da düzbucaqlı üçbucaqlı. Deməli bura 90'dır. Rahatsız mənimlə. Fəqət üçlüyü yoxlayıram da mən. Sonra sahəyə getmək yox, sərf eləmədim müəllimi. Sonra baxıram ki, Z xassəsinə görə bura 90'dırsa, onda bura 90'dır de. Düzdür, Z xassəsinə görə də bax belədir. Paralel daxı bunlar belə. Görürsün müəllim, Z xassəsinə görə burada nədir? 90'dır. Vəssalam, bura 90'dır, bunu sileyim. Buradan alıram ki, bak bu üçbucaqdan alıram ki 12, 9, bu da 15 olur mu? 15. Bəli. Vəssalam, eni 16, uzunluğu 15, toplayıram 31, onu da vururam 2'ye, 62 mübarəkdir. Deməli, buradan nə yadımızda qaldı? Əgər üçbucağın tərəflərinin içi də bəllidirsə, onun birinci düzbucaq üçbucaq olub olmadığını yoxluyoruz. Kiməsə qaranlıqsa desin, 62 yazanlar vardır bəli. Niye 5 yazmışsınız müəllim? Niye bilirsiniz ki? Tələsməyin, nəyə ləngiməyin, tələsməyin müəllimlər. Bunlar yaza bilərsiniz. 56, baxın görün nədir. 56 şəkili budur müəllim, görün nə var. B'si 12, M'di, nəsə olarsın. M'di yoxdur. Yaxşı, onda bir də buna baxaq. Əlli baxaq müəllimlər. B, M'li soruşu bizdən X. Çəkinə mənim yazı cavab, amma bilmirəm cavab neçədir. Gelsin, gelsin, gelsin cevaplar. Hadi kızlar, hadi. Əksəriyyət 12 yazıb. Yəqin ki, düz yazıb. Baxaq, mən də yoxlayayım mı? Ay maşallah, hamı 12 yazıb. Görün, doğrudan da elə deyir. Yeni görün, bayaq verdiyim ipucundan istifadə eləmişsiniz, yoxsa yox. Bura 90'dırsa, Z xassəsinə görə, bax, bura 90'dırsa, onda burada 90'dır. Düzdür? Deməli, bura 90'dır. Burada toplam neçədir? 13'tür. Romb olduğuna görə burada 13'tür. Burada 13 təbii ki də ora lazım deyil. İndi baxıram. Bax bu üçbucaqdan 13, 5, 12. Rombun hündürlüyü 12 desə, onda o hündürlüyü də 12 olacaq da, düzdür? Oradan getdiniz siz də qızlar. Yoxsa nəsə dolaylı. Belə getdiniz, bəli, qəşəng.
Başka bir mesele seçecek. Bu standart düsturdu. Yakın yadınızda adam ya da sala. Yazın. Görün kimin yanına kaldı düstur. Müəllimə neçəyə baxırıq? Baxırıq. 60-dan Bu düstur. 60. Ha, buna. Düsturu yoktu bunun. Yoksa ne der? Ay sağ ol. Düstur oldu. Bəli. Bəli, bəli, bəli. Düstur unutmuşum. Nuray müəllimi. Deməli, neyin mənimlə? Bax, bu 6'nın kvadratı üstə gəlir 2'nin kvadratı. 6'nın kvadratı üstə gəlir 2'nin kvadratı. Bərabər 3'ün kvadratı üstə gəlir. Bu da bilmirəm. X'in kvadratı. 3'ün kvadratı üstə gəlir x'in kvadratı. Bax, bu M nöqtəsi üçbucağın daxilində olsa da belədir. Xaricində olsa da belədir. Yəni dördbucaqlı deyil, yəni düzbucaqlı daha doğrusu. Xaricindəki nöqtədən gəlsə fərqi yoxdur. Qarşı təpələri birləşdirən parçaların kvadratlarının cəmi digər qarşı təpələri birləşdirən parçaların kvadratlarının cəminə bərabərdir. Düzdür? Buradan ayrılıq nədir? Düstur birisi də yazmıram. 61'ə baxaq. Düstur birdən sayı hesablamaq asandır, bəli. Yazıq müəllimlər 61'ə baxaq. Onu demək 62'nin 60 deməkli məqsədim düstur yada salmaq idi. 61. Emel Hinduri falan değil ha, dikkatli olun. Çok link yazmayın ha müəllimlər. Biraz tez-tez işləməyə çalışın. Tələsməyin də link yazmayın da. İzah edərsiniz mənimə zəhmət olmasa. Niyə müəllimlər? Nə Bir dəqiqə unutdunuz? baxayım. Müəllim, burada cosinus teoreminə gəlir də. Kosinusdan istifadə edə bilərsiniz, başqa bir şeydən istifadə edə bilərsiniz. Yadın görün qızlar. B-dən hündürlüyü çəkirik, amma qalanı yadımdan çıxıb.
B-dən hündürlük neçə çəkək ki? MN-i paralel olaraq köçür. Ay sağ ol. MN-i paralel köçürürük. Hündürlük çəkməni deyə bilirəm, amma lazım deyil. Baxın mənimlə demək, MN bura 2-dirsə, burada 2-dir. Toplam 8 olmalıdır. Onda bura 3 qalır, düzdür? Bura 5 oldu axı. Onda bura 3 qaldı. İndi bura x desə, burada x deyir. Kosinus bura romb olduğuna görə bura 8-dir. Kosinus terimindən də yaza bilərsiniz, amma bax bundan da istifadə edə bilərsiniz. Baxın mənimlə. Bura 8-dir. Bax bu ikinci diagonal çəkirəm rombda. Başqa yerə baxmayın. Bildik ki 60 dərəcə bucaqda rombun qarşısında duran tərəf rombun 60 dərəcə bucaq qarşısında duran tərəfi nədir? Diagonalı tərəfə bərabərdir. Bax o bir dənə düstur var mənimlə bərabər yanlış bucaqda. Özümü xatırlatmaq üçün bunu yada sallam. 8, 8, Bu artı 7 ekləyəcək bərabər və yanlışın 3, bu da 5. Bəli. Bax bundan istifadə edə bilərsiniz. əsas Kosinus o terimindən diaqonalı xoşunuz görmək. gəlmirsə, Əsas o diaqonalı görmək idi. rombda 60 dərəcələ bucaq qarşısında duran diagonal tərəfə bərabərdir. Və sonra x kvadratı bərabər 64. Yəni bunların hasili çıxılsın. 3 ilə 5-in hasili 15. O da 49 deyilsin. Ondan çıxır neçə? 7. Təbii ki, kosinus terimini yaza bilərsiniz. 8, 3, aradakı bucaq 60. Ondan istifadə edə bilərsiniz, amma B məncə daha qəşəngdir. Müəllimə bir də izah eləyə bilərsiniz. Mən qatdım, qatışdırdım. Yaxşı, bax müəllimə. MN-i çəkdim bu tərəfə. Sürüşdürdüm. Paralel. Buranı bildim. Məndən soruşdu bunu. Bəli. Demək, bura 2 olduğuna görə burada 2 olacaq. Bəli, bəli, bildim bunları. Toplam 8 olmalıdır. Bura 3 olmalıdır. Bəli, bəli. İndi gəlin bax bunu, mən yox sayaq bunu müəllimə. Yoxdur. İndi 60 dərəcə üçbucaq rombuda 60 dərəcə bucaq varsa, kiçik diagonal tərəfə bərabərdir. Tərəfimiz 8 deyil, onda burada 8-dir. Və salam. Bax, buranı qaçırtmışam. Bax, bura 5-dir. Bura toplam 5-dir, bura 3-dür. X kvadratı bərabər 64 çıx 15 və salam. Bildik müəllimə? Hündürlük çəkməni də gedir, dolaylı gedəcək onda. Bəli, müəllimə. Dolaylı olur, onda da deyə bilərsiniz. Kosinus terimini də deyə bilərsiniz, fərqi yoxdur. Amma daha rahat hansıncı qısa vaxt keçsin o baxımdan. Baxıram. Bu asandır. Bu da asan. Görün, 64'e baxın. Burada məsələlər çoxdur, hamısı da maraqlı və çox da asan olmayan məsələlər çoxdur. Çox şey bilmək lazım deyil. Trapesiyadan da görüm, qarşıma çıxsa. Bəli, müəllimə. 60 olanda bucaq qarşı diagonal, kiçik diagonalda deyək, tərəfə bərabər rombda ha. O bizim çox işimizə xeyir eləyir, onu bilmək yaxşı şeydir. Bu 90'dırsa, bayaq demişdik, diyet xəstəsinə görə burada 90'dır. Kəbəkdən istifadə edə bilərik. Puç yerin.
5-in 13 nisbətində bölünür. Hı A-sından B-si. hı. Hı. Onda AB də 13x-dir. 5x-i Hı. oradan Pisagorla tapırıq. X'i, 13x'i. 13x-in kvadratından 5x-in kvadratını çıxırıq. 12x-in kvadratı. Hı O da hı. bərabər 36-ya. X-i Tapdıq. 3-dür. X 3-dür. Tərəfi biri 39. Tərəf 39-dur. Hı hı. Ha, 39-un kvadratının üstünə 26-nın kvadratını gəlib MC'ni tapmaq olar. Bəli, bəli, tapma. Təbii ki, tapacağıq. Burada önəmli olan bax bunu görə bilməkdir. Bax bunu gördüksə yerdə qalan nədir? Gələcək özü. Qum Ona saatı sülh qaydasına çəkəndən sonra qum gördüm saat onu. necə müəllimə? Hə, sülh çəkəndən sonra onu gördüm. Ona fikir Hə, vermədim. tamam. Bəli, önəmli olan oydu. Qum saatı qaydasına görə AH-ın BC nisbəti qızlar 10-un 26-ya, yəni 5-in 13-ə nisbətindədir. Bura 5x-dir, bura 13x-dir. Təbii ki, burada nədir? 12x düzdür. Burada 12x olmalıdır mı? Uzun getmirik, eləmi? 12x əgər 36-dırsa, x neçədir? 3-dür. Burası da mənlə düzdür. X 3-dürsə, onda bura 13, 39 olduğuna görə burada 39 olacaq. İndi gəlin bunun birdən soruşur MC-ni, Y-i. Gəlin öncə 13-ə bölək, sonra 13-ə vurarıq. 13-ə bölsəm 2, bu da neçə? 3. Kök altında 2-nin kvadratını, 3-ün kvadratını toplayıram. Neçə edir? 13. 3'e de bölmüştüm de. Kapağında da 3 yazıram. 13'e bölmüştüm. 13'e bölmüştüm. 13'te yazdım. 13 kök 3. Kök 13. Böyle yazmışıq mənimdir. Yanlış Bəli. cevap geldi. Bak. Gəlməyib cavablar. Yazılmamışdı. Yoxsa isə bu məqərindik. X bərabərdir 3-ə qədər yazmışdım müəllimə. Sonrası gəlmədi. Hələ əlif böyük oldu. Gördünüz, qorxdunuz. Müəllim, Hə, o yuxarıda perpendikulyar şarjı qoşusu, o nə vaxtlar olur? Müəllimə bax, canım gözüm, Z xassəsini görə qarşı tərəflə paraleldir axı. Romda qarşı tərəflə paralel deyil canım. Z Bəli. xassəsini görə burada 90 ise burada 90 olacaq da. Hə, bəli, çox sağ ol. Qarşı tərəflə Daxil paraleldir axı. sarkısı. Birine paralelcə, o birisində paralel olacaq da oradan. Özdəki müəllimlər, baxın bunu siz əgər qorxusunuzsa, bax müəllimlər, baxın. Asan yolunu deyirəm mən sizin təlliyin. Rəqəmi çox böyük olanda mümkünsə belirləyin, əgər əl verirsə. Baxın, bura 26'dır, bura 39'dur. Bu çox böyük ədəddir, düzdür? Bunları toplamaq o qədər də asan deyil. Deməli, öncə nə edik? 13'e bölürəm, yəni bu 13 vur yazıram, düzdür? Yerdə qalan hesablı yazıram, bura 2, bura 3. Kök altında 2'nin kvadratını, 3'ün kvadratını toplayıram. Neçə eləyir? 13, elə bir yerdə qalır. Rahatsız məndən. Rahat imiş bu. Belə qəşəng yollar var da, belə qəşəng yollardan istifadə edin. Yoxsa belə çox yorucu olar o. 39'un Bəli, bunu kvadratı hara, bilmirdim heç. 26'nın kvadratı hara. Uf, nə qədər uzun. Hələ ondan sonra toplu kök çıxartmaq laf süründü. Bunu zaten bayaq bildik, düzdür. Yaxşı yazın görüm deyimini. Deyimi soruşur bizdən, yazın görüm. Görüm yadınızda qaldı. Hı -hı. Aldıq nə? B daha çox gəlir, düzdür? Ay, sağ ol. Onu burada x deyil, y dediniz müəllimlər sizdə. Siz də mənim kimi y dediniz. X kvadrat üstə gəlir, y kvadratı bərabər 36. Düz bucaq-bucaqdan. Evet. Bir də bayaq qiyasıya görə 9 üstə gəlir x kvadratı üstə gəlir 9 bərabər y kvadratı üstə gəlir 25. Yəqin ikisi də bir yazmışsınız. Bəli, eyni ilə. Buradan ki x kvadratı çıxı y kvadratı bərabər 25'dən 9 çıxdı 16. Bu təhlil sistemindən x tapırıq. Vəssalam. Bildik müəllimlər. Bəli, belə yazdım. Vəssalam, qəşəng, super, əla.
Buna baxaq yaxşı. Asanlama böyle bir de bir şey çeşini Hə, bu asan. asandır. Hı. Hadi kızlar cevap cevap cevap. C yazanlar da var, E yazanlar da var. Böyle işte 21 yazıp yani E yazıp. Baxa görək, düz uzaqdan 40, 30, bu da 50. Bunu geçip bir çekelim aşağıya doğru. Düzdür. Burada 90 olduğuna göre burada 90 olacaq. Deməli burada nədir? Bu h nədir? Düz bucaq təpəsini çəkilmiş hündürlükdür. O da bildik ki 30 vur 40 böl 50'dir. O da 24. beraber 24. 24 daha işte o. Bura 24'tür. Bura 45 olduğuna göre burada toplam 45 olmalıdır. Onda 45'te 24 çıxırıq, 21 yazanlar düz yazıb. C yazan bilmirəm niyə səhv yazıb. Hə, siz bunu götürmüsünüz, müəllimə tərəs götürmüsünüz. Sizdən imaj soruşur canım gözüm. İmaj soruşur sizdən. Nəyi soruştuğunu bakın. Tərəs olmaz. Yapmayın şöyle. Adi, bu sade değil, sade bir şeydi bu hiç. Bu da ona benziyor. Görmüş müydü bu? Buna benziyor. Bu tiplerden ağayrıq müəllimlər. Bunun oxşar topulda da var. Bu tipler neyinirik? Yaxşı yazın görüm gözləyirəm. Ne oldu kızlar? Basanda niye geç yazırıq? Var tənlikdə müəllimə seçmenin yazın. İzah edeyim yaxşı. Deyir ki A, B, C'de kvadratdır. Tak ki MH perpendikülər A diye. Buradan beri çekilen müəllimlər. Buradan beri çekeyim. Burada düz bucaq olduğuna göre burada düz bucaqdır. Beraber yanlış bucaq olduğuna göre bu nöqtə nədir? Orta nöqtədir. Yani burada deyirəm x, x. Kvadrat olduğuna göre burada olacaq 2x. Buraya k deyirəm. HK 2x olmalıdır. Eğer bura 15'dirsə, onda bak bura qalacaq 2x çıx 15. Bak buraya bir yazıram. Bak buraya yazıram 2x çıx 15. Və düz bucaqdan müəllimlər. Gəlin onu bir böyük çəkeyim. Bura 2x çıx 15 deyir. Bura x deyir. Buradan neçə deyir? 15'dir. Düz bucağa faktor teoremi istifadə etmək istəmirəm. Seçmeni yazacağım. Hipotenuzu 15 olan düz bucaq nədir müəllimlər? Hipotenuzu 15 olan
9, 12. Ya bura 12 olacaq, ya bura 9 olacaq. Ya da Asan. əksinə bura 12 olacaq, bura 9 olacaq. Düzdür? Baxım görüm əgər bura 12 olsa bura 9 olur. 18 çıx 15 olmur. Düzdür? Onda yaxşı Bəli. buranı 9 götürsən bura 12 olur. 18 Bayağı olurdu müəllim. 24 çıx 15 9 olurdu. 12 eləmi? bayağı. 12 hə. 12 oranda olurmuş. Mən təzmin yazım. 12 olanda 24 çıx 15 bəli. Ay sağ ol 9 olur bəli. Deməli ikisini çəkmiş 12 imiş. Bizdən soruşduq kvadratın perimetrini. Tərəfi 12 vur 2-dir, yəni 24-dür. Onda perimetr olacaq 4 vurulsun 24. Bəli, 96. Seçmeni yazım. Mən kimdir bunu kvadratlara niyə gətirən? Birinci bunu qurmağı bilmədim. Asan imiş əslində. Hə, buradan çəkmək. Bəli, oradan çəkmək oranın. Hə. Yəni, Bayaq çəkməmişdik. Nətər oldu burada çəkmədik? bayaq ədəd vermişdi, burada verməmişdi. Məlumat az idi bu. Vermə, yazıq canım gözümə. Yaxşı ki verdim. Bu özdəki yəni kvadrat təhnlikdə bəzən lazım oldu. Bir dediyim kimi Pifagor üçlüyündən istifadə edin yazın mənimdir. Baxın görün burada nə bu onun oxşardı bu heç. 77-yə baxaq. Yetmiş baxaq. Hər şey görünürmü? Bəli. Görünür. Bizdən soruşduq bucaq MDS'ni. Yəni bunu soruşur. Ayşil mənimki yazdı. Bura yazdı. C-ni mənimə 45. Ayşil mənimki yazdı. Baxaq görək. Digər mənimlər gözləyim. Beş olar alfa. İnanmıram 45 olayım mənimə. Bəlkə də olar bilmirəm. Yalan deyə bilmərəm. Yanlış yönləndirməyim. O bunu mənimlə C aldı. Baxmıyorum. Hamınız yazın mənimlər. Kırk beş almış. Görün mən bir yazarım. Görün ağlıma ne gelir? Ben buradan bir diagonal çekeyim. Kvadratın diagonal perpendiküler orada. Düzdür. Bura 90, bura 90. Bize deyir ki AB 4'tür. AB 4'türsə, onda diagonal 4 kök altda 2'dir. Düz gedirəm mənimlər. Onda yarısı olacaq 2 kök altda 2. Burada 2 kök altda 2. Düz gedirəm. M'de 4 kök altda 2. Onda burada 4 kök altda 2'dirsə, burada 4 kök altda 2'dir bura. Yox, neyse düz getmədim. Bir ipucu verin mənə. S bucağı 90. Burada müəllimə, diagonalın digər tərəfi də işə kök altı 2 aşağısında olsa Pifagorla getmək olar. Belki kök altda 2. Bəli, orada hipotenuz 4 Axı kök 2. bunu bilmirəm axı. MC'ni Oranda bilmirəm. elə ki 2 kök 2 üstə gəl x-lə götürsək Pifagorla olmur. Pifagorun olur. Bura 4 kök altda 2 olsa, onda bura 4 olacaq. Bura 4 çıx 2 kök 2 eləyir, başqa şey olur. O mənim Yəni orada yox, 30 yox, dərəcə, yox. 60 dərəcə, Düzləmədim. 30 dərəcə qarşısa bu duran bucaq. 4 kök Duran altda tərəf. bundan, yox. Gəlin mən bir də. Gəlin baxaq bir dənə darıxmayın. Deməli 4 kök altda 2'nin kvadratından 2 kök altda 2'nin kvadratını çıxanda nə qalır bizə?
Müəllimə bəlkə kosinuslardan. Kök alttakini boş Elə verək. Kök 30 alttakini boş dərəcə verək. qarşısındakı katet 16'dan yarısıdır. 16'dan 2'ni çıksam mənim ne kalacak bize? 4'ü. 12. 12'de yok kökü salınır. Belə Müəllimə, müəllim, bu D tərəfi 30 dərəcə olur da. 30 dərəcəlik bucaq qarşısındakı katet hipotenuzun yarısıdır. bəli, müəllim, mən də onu deyirəm. 4 kök 2'nin yəni 2 qatıdırsa, Ay bura. demək ki 30 imiş. Aferin. Bura Aşağıda 30'muş. 60 imiş. Ay Aşağıda bura. 60 imiş. 45 içəridə qalanda 15'i də 15'miş. Cevap 15 15'miş. olur. 45 yok. Bəli. Siz ne tek etmiştiniz? Müəllimə bir dənə qısa özət Ay, edin yazamam. də. Öyle yedim geçen. Qısa bir dənə. Ki. Buradan bax, mənim bura tərəf 4'dür. Diagonal olacaq 2 kök altda 2. Buranı verib neçə? Diagonal 4 kök altda 2 deməlimi, yarısı olacaq 2 kök altda 2. Bunu biliriz də. Buranı verib 4 kök altda 2. Bax bu katetdir müəllimi. Bu da hipotenuzdur. Katet hipotenuzun yarısına beraber. Görürsünüz. Bəli, Katet hipotenuzun yarısına beraber olur. Ne zaman? Katetin karşısında 30 30 derece bucaq olandır. Yəni bura 30'dur, bəli. Yəni burada axı diagonal 90 dərəcənin yarı bölü 45'dir. Əgər bura 30'dursa, onda bura bütöv 60 olmalı deyil müəllimi. Əla, çox sağ olun Onda müəllim. bura da 15, Aydındır. bəli. Mən bayaq tərəfi 4 gördüm, bu tərəf 4 gördüm, yəni 45 dənə. Yaqından getməyin də, bunu biraz hızlandırmaq lazımdır. Yaqından iş gedir. 78 asan oxşayır bu. Biraz fərqli məsələyə baxaq. Yaxşı, buna baxaq. Bunun şəkli o tərəfdədir amma. Bunu beləsini görə biləcəksiniz müəllimlər. Özü orada, adı burada. Bu mən bunu şəkil çəkim, buradan ona uyğun çəkim. Hansıdır ki? Deyib bu 5 bucaqlı çəkib. Mən şəklini çəkim müəllimə bir dənə. Oradakı şəkili burada çəkim. Bir tərəf orada, bir tərəf burada qəşək görsəm. Hesab edin ki, qəşəkdə nə bilim. Baxın, görün bir çəksim, görün. Öz avtomatik çəkəcək. Yox, çəkməz. Bir dəqiq gözləyim müəllimlər. İşte o çəkdi avtomatik. İndi müəllimlər burada deyir ki A, B, C, D, Y. A, B, C, D, Y. Daha sonra bura orta nöqtədən çəkib, bura ortadır. Belə çəkib, buraya yazıb K. Bir də buradan nədir? Buradan hündürlük çəkib A-da. Hündürlük çəkib A-da. Burada yazıb H. Yox. H. Vəssalam. Qalan verilənlər buradadır. Bizə soruşur, burada M-dir. Bizə soruşur BM-i. Orada müəllim, axırda deyir BM nəyin uzunluğunu? Parçasının uzunluğu. Parçadır. Parçasının uzunluğu da bu nə? Müəllimə en hardadır? N yığın M. Yox, M. BM üstə M-indir. M-in hardadır, nə hərfi? Yəqin o K-nın yeridir. K deyil, indi ora. Hə, N-mişi bura, N. K yoxşur, N-dir. Çox sağ ol. Hı -hı. Yazaq müəllimlər. Biz orada YB diaqonal üçün hər hansı bir düstur bilirdik, yoxsa onu da biz tapmalıyıq? YB diagonalını çəkək, amma düsturu lazım deyil. Orada bir şey lazım sizə.
YB'ni çekek. Bir şey çekim. Hə, onda orada 5 bucaqlının təpə bucağı 135-də. 135-dirsə Oradan digər getmeyek. Yok oradan getmeyek. Tövsiye edemiyorum. 135 yarı böz yarı git çıkar canım gözüm. Medianlardan getsək olar, hə? Medianlar Ay sağ ol. Olar. İkisi Olar. Olar. bərabərdə 12-yə. 3x 12-dir. X də 4. Bizdə nə soruşur? B-mi? BM'i. 8-dir. Evet 8 Bəli, müəllimlər. gördüm. Niye? Çünkü 8 bakın bildim mən. YB DS'ye paralel. Sesine bak. YB diagonal DS'ye paralel. Paralel olduğuna göre burada ne olacak? 90 olacak. Düzdür müəllimlər? İndi axı AY ilə AB bərabərdir. Yəni bərabər yanlış bucaqdır. Bərabər yanlış bucaqda hündürüyəm də median deyil müəllimlər. Bəli, elədir. Ona belə çıxır ki, burada tutaq ki F yazsam, AF də BN də ikisi de mediandır. Üçbucağın medianıdır. Qırmızı üçbucağın. Medianların Deməli, kəsməni medianların xətti. kəsmə xassəsinə görə müəllimlər təpədən başlayaraq neynir? 2-nin bir nisbətində bölünür. Düzdür? Burada tutaq ki, yazıram Y, buraya yazıram 2Y. Bizə deyir BM. BM nədir? 2Y-dir. İşte gerek M'in yani Y. Bu toplam 12'dir. Onda Y olacak neçə? 4. Burada 4'dürsə, burada 8'dir. Bizden de BM'i soruşur. Yani 8'i soruşur müəllimlər. 8 cibdə. C variantı. Aydın oldu müəllimlər. Qəşəng. Onu da bildik. Bakın siz bunu da yazaq. Burada maraqlı məsələ çox deyil. Bunlar ikisi de birbirine benziyor diyesen. Onu götür birini yazaq. 82. Sekiz yazanlar az idi. Niye azdı? Kimde sense sual yaransa soruşun müəllimlər. On beş yazmışıq, ay yazmışıq. Görüm düz yazmışıq mı? AM soruşur. Yakın diagonal çekmişik, düzdür. Bəli. Ha, işte o diagonal çeksək, diagonal toplam nə qədərdir? 24. Toplam 24'dür, yarısı olacaq 12. 12 olsa onda burada 9 qalacaq, düzdür. Burada 12, mesela burada 15. Qəşəng. Aferin sizlərə, bu dəfə qəşəng yazın. Aha, gəldik trapeziyaya. Trapeziyaya gəldik. Bu asan, bu. Yox, ya da asan deyib keçirəm. Bir dənə bunu yazım mənim, 85.
Yazdıq müəllimlər. Geldi cevaplar. Hı. Görün düz yazmışıq. Deməli, bu trapeziyadır. Deyir ki, yan tərəfləri 12 və 9'dur. Oturacaqlar 7 və 22'dir. Ne söylemişik? Ben demiştim, ben trapeziya çox vaxt neyir müəllimlər? Buradan Paraleli belə kesim. çəkir paralel. Bura 12 oldu mu? Oldu. Bura 7 desə burada 7 oldu mu? Oldu. Onda bura nə qalır müəllimlər? Bura qalır 15. 15, 12, 9. Çıxardı. Demək bura 90'dır. Vəssalam, hündürlüyünü tapırıq. H bərabər 9 vur 12 böl 15. O da yəqin 7, 12 idi. Bir şey yaparsan burada 5, burada 4. 36 böl 5 bəli 7, 12. Aferin sizə. Amma mən çox uzatdım. Mən belə yazmamışdım. 2 dənə hündürlük çəkdim. Hündürlükdən Ortanı getdim, getdim. mənim kimi. Siz, Hə, biri x qoydum, biri 15 çıxar x 15 qoydum. Ay müəllimlər Mən- uzun Müəllim, getmişsiniz. mən də Səkinə kimi eləmişəm. Hə, mən belə yadıma Mənim düşdü. kimi eləyən var aranızda. Yadıma da o yol düşdü. Bölmüştüm. O Demə, görüntü ama yadıma düşmədi. trapeziyada müəllimlər. Anormal şeylər olan, bucaqlar olanda, yəni ki, belə standart olmayan bucaqlar olanda çox vaxt belə paralel köçürürük. Bir də belə tərəflər verilən hündürlüyü soruşanda paralel köçürürük. Yadımızda qaldı bu da. Düzdür? Səkinə yolun başa düşmədim. O ikinci yol necə oldu? Nəyi mən dediyim müəllimi? 2 dənə hündürlük çək, Nuray. Yuxarı 7, aşağı da 7. Birini x qəbul eləyirsən, bir tərəf 15 çıxar. Dolaylı gedir də müəllimə. Bak oradan tapırsan. Ha, o da uzun getmişsiniz də müəllimə. Mən belə Hatırladım, yazdım. mən İkinci bərabər yol başa edik. düşmədim. Onun üçün soruşdum. Siz mənim kimi yazmışsınız müəllimə. Bəli. Ha. Belə bura 7, bura 9, bura 15. Buradan belə çəkib, buradan belə çəkib. Bura 7'dir. Yerdə qaldı, burada 12 idi. Yerdə qaldı toplam 22 değil müəllimə. 22'dən 7 çıxanda 15 qalmır. Bura x deyil, burada 15 çıx x deyil də. Başa düşdüm. Burada hündürlükləri tapıb buradan. Önce x tapıb sonra hündürlüyü. Dolaylı getmişsiniz müəllimi. Buradan AB çıxılsın. AD çıx BC. Bir dənə 86'ya baxaq müəllimlər. Trapeziya çox baxaq, trapeziya çox. Çox trapeziya, dengəsi müəllimlər. Emin 12. 12 olmaz. Y yazan var, D yazan var. Müəllim
Hı. Buyurun Pərvin müəllimə. Mən buradan B-si bir dəqiqə MK-nın yarısıdır. MK 3 deyil. Yox 3K ilə verib orada. Hı. Mən 3 götürmüşəm ona görə. MK 3-düsə BS bir onun 2 qatı olur da 6x. 6 olur. Mən 6 götürmüşəm amma 6K imiş. AD də 10 olur. Orta xəttə 6 görə. yox, 6K. 6K, 10K. Siz belə getmişsiniz də yəqin ki. Gəl mən belə bax, bu nə deyirəm, baxın. Bu diagonallardır. Bu da orta xəttdir. Bu da orta xətt arasında, diagonalların keçmə nöqtəsi arasında qalan takib bir parçadır. Oturacaqların fərqi 15-dirsə, x neçədir? Bu qaydadır, yəqin görmüsünüz. 7.5. 7.5 Bəli. yarısına bərabərdir. Diagonalların arasındakı, diagonalların orta xəttinin diagonallar arasında qalan hissəsi oturacaqların fərqinin yarısına bərabərdir. İndi MK yazmışam 3x, buna yazmışam 2x, buna da yazıram 3x, düzdür, zaten eynidir bunlar. Deməli, oturacaqların fərqinin yarısı, yəni 12-nin yarısı diagonallar arasında qalan hissəyə bərabərdir. Yəni 2x 6-dırsa, x neçədir? 3-dür. Mn də bizdə neçədir? 8x. Düzdür? Mn də qələm yazmadı. Qələmin xəttinə deyil, neysə. Mn 8x deməli. X 3 idi axı. 8 dəfə də 3-ün 24 yazanlar düz yazır. Bəlkə də biraz dolaylı getmiş ama düz yazmışsınız. 24 yazanlar düz yazır. Yəni səhv deyil o da. Mesela Mn 3. Yəqin ki çoxunuz bilirsiniz. Bura 3x-də buraya yazırıq 6x. Bura toplam 5x-də buraya yazırıq 10x, düzdür? Bəli, mən belə getdim. Buradan paraf yerinə qoyuruq. 4x bərabər 12x bərabər 3. Mn də 8x-dir, bəli. Eyni qaydanı yaza bilərsiniz, fərqi yoxdur. Amma bu qaydanı xatırlatmağı istədim özüm. Çünki bəzi misallarda bunu bilmək çox lazımdır. Baxaq. Yan tərəfinin perpendikulyarı yazıq 87. Gözləyirəm. D aldıq. 7 yazan var, D yazan var. 7 yazan var mı? Cavablar fərqli gəldi mənim. D yazan da var, 7 yazan da var. Gəlsin cavablar görüm. Niyə çıxır zaten müəllimə? Məcbur qalmaqsa dərsdən çıxmayın. Üzrü səbəbiniz var yəqin ki. Gəlin baxın müəllimə, mən çəkeyim şəkil. Deyir, diagonal yan tərəfi perpendikular olan bərabər yan trapesiya. Gəlin baxın. Bir dənə bərabər yan trapesiya çəkirəm. Yenə deyirəm müəllimlər, vacib üzrü səbəb olmayınca dərsdən çıxmayın. İndi olur bərabər məcbur qalırıq, o başqa məsələ. Bərabər yan trapesiyadır. Deyir, diagonalı yan tərəfə perpendikulyardır.
Düz yazıram mı? Yazdım. Hündürlüğü 6'dır. Hündürlüğü hardan çekeceğim? Tabii ki buradan çekeceğim. 6. Kiçik oturacağı 5'tir. Onun böyük oturacağını tapın. Yani diagonal yan tarafı görün beraber yan tarafı için hündürlüğü 6'dır. Kiçik oturacağı 5'tir. Onun böyük oturacağını tapın. Məlumatda yazırıq. Hansı yolunu yazmışıq? Siz deyin mənə baxım. Müəllim, orta xətt B kvadratı, M-nə hı. bərabərdir. O ilə. Bəli. Bura orta xəttə bərabərdir. Yəni A üstə gəl B bölü 2'dir. Burada oturacaqların fərqinin yarısıdır. Birisi bərabər yan trapezdir. Yəni A açıq B bölü 2'dir. Burada A böyük diagonaldır. Böyük oturacaqdır. Aydındır. Kiçik oturacağımız var da 5. Demək bura yazıram belə. A üstə gəl 5 bölü 2 bax buradır. A çıx 5 bölü 2 də bax bu hissədir. Düzbucaqlı üçbucaqlı düzbucaq təpəsi çəkilmiş hündürlüyün kvadratı proyeksiyanın hasilinə bərabərdir. Yəni 36 bərabərdir bunların hasilinə. Yəni A kvadratı çıx 25 bölü 4'ə. Buradan da A kvadratı bərabərdir. Bunu vurdum neçə? 144 üstə gəl 25. 144 25. 169 düzdür. A da bərabər, yəni böyük oturacaq bərabər 13 bəli. 13 yazanlar düz yazıb. Siz nəyini yazmışdınız? Standart düstur Müəllimə, mən yazmışsınız başqa burada. cür yazmışam amma. Müəllim, yan tərəfə biz 5 verə bilmərik. Yox, yan tərəfində verin 5'i. Z qaydasına görə mən elə fikirləşdim. Mən başqa yolla eləmişəm. Mən də başqa yolla yazmışam. Baxım görün başqa nə yol var ki? Bərabər Bir bu dənə darıxmayın müəllimlər. Görüm o yol bura O gedilmi? yolu zəhmət olmasa. Mən Bura elə baxım. 90. İndi bura 5. Axı bərabər yanlı olduğunu bilirəm. Bura tutaq ki 2 alfa. Yox, bərabər yanlı olduğunu. Nə olsun bura 2 alfa ola bilər. Bura 2 alfa olsa tənbəlin olduğunu nətər bilək ki biz onun. Axı bərabər yanlı trapeziyada Elə getmişdim əslində tənbəlhana görə getmişdim. mən belə Fikirləşdim. getməmişdim. Hazır düsturla getmişdim. hansı düsturun? Oturacaqların kvadratlarının fərqi Böl A- 4. bərabərdir 4 dənə hündürlüyə. Elə bir Ay, düstur sağ ol. var. Hə, də həmişə o düz oradan gəldi də müəllimi. O hansı düsturdur elə mənim yadımda deyil. H bərabərdir kök altda AD kvadratı minus Müəllimə 4 canım gözüm kvadrat. baxın. Bax mənə bax. Müəllimə dediyi budur. Mən də iki Bu tərəfdən A üstə hündürlük gəl B böl 2'dir bura. Bax bu da A çıx B böl 2'dir, düzdür? Bu da H'dır. H'ın kvadratı bərabərdir. A kvadratı, bax bunlar bir-birinə vuran nə edir? A kvadrat çıx B kvadratı böl 4 deyil. Buradan A kvadrat çıx B kvadratı bərabər 4H. Bunun düstur H kvadratı. Bunun düstur kimi yada saxlayıb da müəllimə. Bəli. Müəllimə, Ondan mən də yolumu deyim. Hı-hı. Mən digər tərəfdən də hündürlük çəkdim. Hı-hı. Hər iki tərəfdən. O yuxarı 5 idi, aşağı da 5 idi. Qıraqlar bərabər olduğuna görə x yazdım. Ay sağ ol. O da olar Oradan da mümkündür. 36 Bura bərabər x olur. dediniz. Onda Bəli. bura nə olur? 5 də gəl x olur, düzdür? Aha, bəli elə. Bu da H al, Aha, 6. 36 bərabərdir, x vurulsun, x Bəli, x vurulsun x plus 5'ə bərabər 36. Buradan da x bərabər 4 alırıq, düzdür? Seçməyinə. 4 dəfə 9'un axı. X O 4 düstur mənim büsə, yadımda qalmaz. Heç vaxt qalmaz. onda belə yazın da nə var ki orada. Yaxşıdır, hə. Niyə mənimlə ya bərabər yan trapeziyada saxlayırıq da. Kiçik oturacağı A, böyük oturacağı B-dirsə, onda bax bu çəkdim hündürlük var ha, Körbuzaq təpəsində hündürlük çəkdim. Bərabər yan trapezi bura həmişə orta xətt axı. Yəni B üstə gəl A bölü 2'dir. Bu da isə B çıx A bölü 2 olur həmişə. Niyə bunlar əzbər bilirsiniz? Bilmirsiniz bunlar bəyən. Beləni bilirəm, amma Bura düstur kimi perpendikülər yadımda. olanda avtomatik nədir? Düzbucaq üstə əmələ gəldiyinə görə bunlar artıq proyeksiya olur artıq. Düzbucaq üstə olduğuna görə artıq ona düstur tətbiq edə bilirik. Bu tip məsələlər var ya, yazılı bərabər yanlı trapeziyanın diaqonalı yan tərəfə perpendikülər konkret bu düsturla həll olunur. Demək olar ki, hamısında elə eləyirəm. Bir olur bəli. Enişi gəl düzdür.
Yadda saxlaya bilsin nə əla. Sonra müəllimə yazığı da pis yol deyil, o da yaxşı yoldur. Mən bu Vüsalənin yazdığı kimi həmişə yazıram. Prosta indi ağlıma ucalmadı. Yadıma düşdü deyəndə. Hmm. Yaxşı, bunu seçdim 8. İndi elədiyimizin nömrəsi neçə idi müəllimə? O 87 idi. Hə, ondan sonra bir də baxacağam ikinci yola. Müxtəlifcə 3 cür yazdık da gördünüz. Hə, üçünə də sonra yenidən baxıram. Qeyd eləyirəm onları mən. Yaxşı Esmer. İti bucağın tənbüləni diagonal. İti bucağın tənbüləni. Hə. Çıtırcığını kəsir, hə bildim. Yazın görmənlər. Gelmiş su içine sıçram boğazım. Geldim. Yazın benimler. Oturacağın 7, 15 on trapezyen, iti bucağın tembelənlər kiçik oturacaq üzərində keçir. Müəllim bəlkə sabah da belə təkrarla götürək, çevirək yenə 4 bucaq, 3 bucaq. Həndəsən təklif. Həndəsən çox gözəl izah edirsiniz. Cəbri xoşlanız, cəbri bəyənmirsiniz müəllim. Dəbri bəyənəm müəllim, sadə düsturlar verirsiniz. Mənə də onlar lazımdır. Deməli, müəllim, bunu yazdıq yoxsa yazmadıq? Müəllim, burada qayda var idi. Onlar kəsişəndə kəsişdiyi hissə yan tərəflərə uyğun bərabər olur. Hə, sağ ol. Bərabər baxın. 7-7-yə. Qayda deyəndə ki, müəllim, o niyəsini deyək, baxın, bax bu trapeziyadır. Oturacaqları bura 7'dir, bura 15'dir. Diğer buradan tembelen çektim. Düzdür. Tembelen neyini? Burada beraber yanlış bir amele getirir mi? Alfa. Z hassesine göre ne diyeyim? Ben de burada alfadır. Yani burada ki A, burada A. Eyni o bir tembelen çektim. Geçenk. Öyle mi? Bu da tembelendir. Beta. Z hassesine göre bura beta. Onda burada nedir? Beraber yanılır. Bura beraber olacak birbirine. B. A üstte gel B 7'dirsə, düzdür. Perimetr ne olacak? Perimetr olacak ne? Deməli 2 dənə A, 2 dənə B. Yani Yəni 2 dənə 2 7, vurulsun 7, A üstte 15. gel B. A işte o. Bir dənə də 15 var cibdə. Bu da 7 idi. 14 ilə 15, 29 yazanlar düz yazıb. Aferin. Demək o ki, hamı düz yazıb. Biraz keçək buna, məsəl üçün. Baxaq buna 91'e. Yok bir dənə 90 deyək. Görüm o düstur yadınızda qalıb yoxsa yox. 90 deyək sonra 91'e gələrik. 90 standart düsturdur. Hadi geceler yazın görün. Yazdık kızlar. Gelsin görün cevap. Düstur değil. Bunu bilmirik.
Trapesiyanın diaqonalları Olur. perpendikulyardırsa, Hündürlüyü Yox, orta xəttə diaqonalın birini bərabərdir. sürüşdürücü üçbucaq əmələ gəlir. necə müəllimə? Diaqonalın biri perpendikulyar olanda diaqonalın birini sürüşdürəndə bu tərəfdə üçbucaq əmələ gəlir. Ay, sağ ol. Düz bucaq, üç bucaq. Bəli. Oturacaq da olur Evet. A plus 1 aşağı. Hı. Böyük Hı. oturacağı da kiçik ilə böyük oturacağın zəminə bərabər olur. Hı. Yəni 26-ya. Bəli. Baxın müəllimə, baxın bu trapesiyadır. Diaqonalları qarşılıqlı perpendikulyardır. Bir diaqonal budur, D1. Bir diaqonal budur, D2. Bura düz bucaqdır. Bura A, bura B. Bunu neyini müəllimlər? Əslində bax bunu belə edirik biz. Bax buradan belə paralel çəkirik belə. Düzdür. Bura D1 ilə paralel olduğuna görə bunu çəkirim dedim. Bura D1 bura gəlir artıq. Paralel çəkdiyimə görə burada 90 olduğuna görə bura 90 olacaq. Bura A-dırsa burada A olacaq. Düzdür. Sonra baxırıq, bax bu düz bucaqlı üç bucağa baxın. Hansı ki hipotenuz nədir? A üstəgəl B-dir. Bura A idi, A burada görünmür. A üstəgəl B-dir. Demək qaydaya görə D1-in kvadratı üstəgələ D2-nin, D2 burada qarşıya düşdü, D2 buradadır. D2-nin kvadratı bərabərdir. Hipotenuz A üstəgəl B-dir, A üstəgəl B-nin kvadratı. Və yaxud da A üstəgəl B-nin 2M olduğunu nəzərə alsaq, M burada nədir? Orta xəttir. D1-in kvadratı üstəgəl D2-nin kvadratı bərabər 4M kvadratı. Bu düzdür. Niyəsini biləndən sonra yaxşı yadda qalır. İndi bizə nə deyir? Deyir ki, bir diaqonalı 10-dur. Orta xətti 13-dür. O bir diaqonalı deyir tapın. D1-in kvadratı üstəgələk 10-un kvadratı 100 eləyir. Bərabər 4 vurulsun 13-ün kvadratı, yəni 169 eləyir. Ya da bir yazıq de. Bu 10'un kvadratı olsun. 10'un kvadratı olsun. Bu da 26'nın kvadratı olsun. Düzdür? Bəli, belə. D1'in kvadratı bərabər 26'nın kvadratından 10'un kvadratını çıxırıq. Toplayanda çıxan nə eləyir? D1'in kvadratı toplayanda 36 eləyir, çıxanda 16 eləyir. O da bəli 6 vur 4'dür, 24. Aydındır müəllimlər? İndi gəlin bir dənə sual verim mən. Deyirəm ki, bunu özüm verirəm. Deyirəm ki, diaqonalları 4 və 3 olan trapesiyanın sahəsi ən böyükdürsə, buna bənzər bir şey vermişim, 20 yazıda qalıb. Hündürlüyünü tapın görün. Diaqonalları 4 və 3 olan trapesiyanın sahəsi ən böyükdürsə, hündürlüyünü tapın. Hündürlüyü 5 deyil, yanına atmayın mənə. Hündürlüyü 5 deyil. Mən bir söz demişim, görüm yadınızda qalıb mı? Mən bildim. Mən yadınıza gəlir, üç bucaqlı demişdim ha. İki tərəf verilmiş üç bucağın sahəsindən böyükdürsə, onda həmin tərəf arasında qalan bucaq nədir? 90 dərəcə. 90'dır. Burada da həmin şeydir. Mənim diaqonallar verilmiş axı bildik sahə düsturu bildik ki, belədir. 2'də 1 D1, D2 sinus alfa. Düzdür? Bunu demişdim, düzdür. Sahəsi ən böyük deyirsə, onda belə çıxır ki, bu nədir? 90'dır. Deməli, sahəsi ən böyük deyirsə, diaqonallar perpendikulyardır. Diaqonallar perpendikulyarsa 3 və 4'dürsə, bəli, nədir müəllimlər? 90 dərəcə. Bəli, demək diaqonal perpendikulyardır. Onda belə çıxır ki, bayaqki qaydaya görə paralel köçürsək, tutaq ki, burada 4'dür, burada neçədir? 3'dür. Paralel köçsəm, onda bura 3 olacaq, düzdür? Artıq baxıram buna. Burada 90 idi. 3, 4, burada toplam olacaq 5, onda hündürlük olacaq neçə? 3 vur 4 böl 5. 2 onda 4, aferin sizə, yadınızda qalıb. 5'in 2 gördünüz mü müəllimlər?
Bakın görün burada ne deyir. Bakın, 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 bakın. Belə bir yan trapezi asan olur. Bak bu 93 benim dediğimin asan versiyası. Burada hazır perpendiküler olduğunu deyip bu hazır. Yaxşı 95'e baxaq. 95'e baxaq müəllimlər. Nə oldu müəllimlər? Necədən gəldi? Bu çox asan deyil, sadə düstur deyil müəllimlər bu. Hə, düsturu var əslində bunun, həqiqətən unutmuş. Düstur 2AB böl A plus B deyil. O da ola bilər. Əgər o yadınızda qalmışsa müəllimlər baxın, bax bu düstur bax. Bax belə bir fiqur görəndə yadınıza gəlir. Bax belə. Yadınıza gəlir bu A, bu B, bu da X. Ortadakinin tərsi, üçü də bir-birinə paralel təbii ki bunlar. Nəyə bərabərdir? Kənardakilərin tərslərinin cəminə bərabərdir. Yadınıza gəlir. Hı? Bu da həmin şeydir də müəllimlər. Buradan belə baxsaq dolaylı. Əgər düstur yadınıza qalmışsa. Belə baxın dolaylı. Bax belə gördünüz. Hı? Sanki bura yoxmuş kimi baxın. Sanki bura yoxmuş kimi baxın. Onda nə olur? Bura neçədir? Bura 5-dir, B-si. Bura 5-dir, burada neçədir? M-o da 3-dür. Onda mən də bura yazıram X. Qaydaya görə 1 böl 3 bərabər 1 böl 5 üstə gələk 1 böl X. 1 böl X tapmaq üçün 1 böl 3-dən çıxıram nəyi? 1 böl 5-i. O da 10, 5-də 12, 20. Yox, 15-də 2. Onda X olacaq tərsinə. 15 böl 2. Yəni 7 onda 5 B variantı. Yadımızda Yola qalacaq. bilmirdik. Mən bu yolla eləmədim amma. Düzdür Oxşarlıq, yazmışsınız da düzdür. oxşarlıqla. Hə, oxşarınla. Paralellik verib Əslində oxşarlıq. müəllim oxşarınla gəl dolayı gəlib bu çıxır. Amma birisi bu düstur kimi yadda saxlayır, qəşəng Hətta olur. Bu. yadımda qalmır. Bu düsturlar mənim Niyə sonradan. müəllimə çox bu sadə düsturdur. Elə özüm bir şeyi özüm çıxardam. Onda yadımda qalır. Belə əzbərçi kimi qalmır yadımda mənim. Oxşarlıqdan çıxartmışıq da biz də əslində bunu qeyri-adi bir şey eləməmişik Bilmirəm müəllim. da gələk onu özüm görəm çıxardam da. Elə bir ki, belə həmin Bəzi dəqiqə dəfələrlə deyək, onda çox görəndə adam axırda özü qalır yadında. Ay sağ ol. Vərdişdən də asıldı. Bunun özünün düsturu var. Bayaq müəllimə dedik. Amma o düstur çox yadda qalmır. Amma mən dediyim o düstur çox yerdə olduğuna görə o yadda qalır. Səkinə, sən kəpənəklə getmisən. hə, mən çəpənə get. Birinci o üç bucaqdan getdim. A, B, C var. A, B, C ilə A, M, O-nun oxşarlığından tərəfləri tapdım. Ondan sonra da o böyük var. B, O, C ilə A, O, B-nin oxşarlığından Dolaylı tapmışam. getdi müəllimə. İki cür oxşarlıq getdim də, hə, nə bilim. Elə Burada rahat müəllimə gəldi. baxın, bir bax belədir baxın. Bax bu üç bucaq oxşarlıqdan gedirsiniz. Hə, ondan. Bir də bu üç bucaq oxşarlıqdan gedirsiniz. Hə, bax o iki dənə. Eynən Bax belə. belə. Bax belə. Oradan həmin düstur alınır. Bildim hə. Hı. Sonra baxaq, bir də 97.
Geldi mi cevaplar? Hele gelmiyor, hele gelmiyor, hele gelmiyor. 6 kök 5 mi? Hı hı. Muhtaç gitmiyor var buradan. Müəllimə bir dəqiqə gözləyin. Bir dəqiqə gözləyin. Gözlerim, gözlerim. Bura. Muhtaç gidebilirsin. Bu yanaşmalar muhtaç olabilir. Hı hı. 6 kök 5 anladım. Yazına çoktur. Deməli müxtəlif yazmışıq. Necə yazmışıq? Mən olsun bir eləyərəm. Buradan Mən bir oradan çəkərəm. bəli, onu seçəndə bərabər yanlı olur. Oradan Beraber yanlış bıçaq alırım. Düzdür? Siz də yazmısınız, emin. bəli. Deməli bu hem bölün hem döndürü yolu. Hem döndürü medianlığı beraber yanılır. 15. Bəli. Onda buranın içi 12. A1 12. Sonra gəlib buradan bir çəkirəm. Şeydən seçin. Bəli. Düzdür? Bura 9 Aşağı olduğuna göre bura altı. 9'dur. Bura 6 qalacaq. Bura da 12 idi. Düzdür? Və salam. Bəli. Bundan yenim 6'ya bölürəm Seçin. müəllimlər. Y beraber 6'nı böldüm. Qaldı ki cibdə. Ne kaldı burada? 1, burada da kaldı 2. Kök altında 1'in kvadratını 2'nin kvadratını topladım 5. Düzdür? Bəli. 6 kök 5 D variantı. Müəllim, bu üsulunu istifadə edin. Bölün sonra təzdən vurun. Yaddan çıxmayacaq, narahat olmayın. Oldu. Tabii bu oxşarlar gələcək bu heç. Görün, baxın, biraz daha maraqlı. Yan tərəfin bitişik bucaqların təmbələnləri görünmür. 12 və 16-dırsa nəsə bir şeydir. Mən o 100'ü yazıq görək, tutaq ki, bu 12'dir. Yazın görün. Kimdəsə kitab açıqdırsa, qiyməti görsə desin də zəhmət olmasın. Bu hansı kitabdır ki? Bizim Bu miqə işlədiyimiz giriş. Miqə girişdir bu. Da 12'dir. Miqə giriş. Burada yaxşı məsələlər çoxdur, müəllimlər. Bu varsa, başqa yer işləməyə çox da ehtiyac yoxdur. Bunun hamısını qutararsa, sonra təzdən işləyərsə başqa məsələ. Amma bu yaxşı misaldır. Daha doğrusu ki, yaxşı kitabdır. Maşın bu kitabı yaxşı kitabdır. O bir kitabları çox bəyənmirəm. Abartsız misallar çoxdur. Hiçbir şey yaramıyor. Səhifə 264'də baxın müəllimlər. Misal nömrə 100. Hə, 12 değil müəllimlər? Düz yazmışam, hə. 12 oxşatdım çünki məndə. Yan tərəfinə bitişik bucaqların təm bölənləri 12 və 16 aid uzunluqda olan trapesiyanın hündürlüyünü tapmaq asandır. Dokuz 16. 9 16 bir seçtir. Evet, geldi doğru cevaplar.
C yazanları maalesef üzülecekler. C yazanlar yanlış yazıp, səhv yazıp. Trapesiya hündürlüğü soruşu canım gözüm bizden. Tələsirik, tələsirik. Bəli. Baxaq. Yazmaq, görüm kim necə yazıb. Mən olsam belə yazardım. Yəqin ki, çox adam hamı eyni yazıb. Bir tərəfə bitişik bucaqların, bax, bunu tənbələni çəkdim, tənbələndir. Bir də bu birisini tənbələni çəkdim, bu da tənbələndir. Belə çəkdim. Bildik nədir? Trapesiyanın bir tərəfə bitişik, yan tərəfin bitişik bucaqların cəmi 180 olduğuna görə tənbələr arasında qalan bucaqın içəri 90-dır. Düzdür? Buranı verib 12, buranı verib 16, onda bura 20'dir. Onda düz bucaq təpəsini çəkilmiş hündürlük neçədir müəllimlər? 9, onda 6'dır. Düzdür? İndi baxın, A, M olsun da burada. A, M tənbəlin üzərində götürmüş nöqtədən çəkilmiş, bir tərəfə çəkilmiş 9, onda 6'sı, onda burada 9, onda 6 olacaq. Bu da BM olsun. BM tənbəlin üzərində götürmüş nöqtədən bir tərəfə çəkilmiş 9, onda 6'sı, burada 9, onda 6 olacaq. Düzdür? Tərəfə qədər nədir? Məsafələr eynidir də. Bir də trapesiyan hündürlüyünü soruşur. Yəni bu ikisi bir yerdə 19, onda 2. Bir yazmışsınız ilə mənmir. Çünki bunun çox da fərqli Bəli, yolu bəli. yoxdur. Budur, yolu budur. Yəni bu da budur. yol. Sonra baxaq, biraz fərqli. Yüzüsün oxşarını yazmışdıq. Bir yazın görün, yüzüsün bənzər bir şey yaza biləcəksiniz görün. Tərəflərin sırayını soruşur. C aldıq. Baxın görün mən nə alıram. Deməli, buraya da deyirəm X. Qəşəng xoşum gəldi. Burada olsun X. Bura 100 üstə gəl X. Onda burada 100 üstə gəl X. Elə mən sizdə yazmışsınız elə. Bəli, bəli. Burada 100 üstə gəl X. 4 bucağın daxil bucaqların cəmi 360 olmalıdır. 200 üstə gələk 4x. 360'dırsa onda x neçədir? 40 elə müəllimlər. X 40'dır. Daxili bucağı 100 üstə gəl X, yəni 140'dırsa Xarici xarici bucağını da bucağı tapın. olacaq 40. 360'ı da böldük 40'a. Əla, aferin sizə. 9 ən tərəf var. Qəşəkdir qızlar, qəşək yazıq. 104 nədir bilmirəm. Oxuyum görüm nədir. 104'ə də baxaq. Sonra 105'ə baxarıq. Görürsünüz, burada hamısını demək olar ki, baxırıq aşağı yuxarı. Çünki hamısı bir-birindən maraqlı, bir tək tikin çıxmaq şərtindən maraqlı və lazım məsələlərdir. Tərəfləri 12 və 16 olan ABC poliqramın yəqin ki A və C bucaqlarını, ya da BC. AC olar qarşılıqlı olaraq. Kitab vardı kimləsi? Kimdə kitab vardı məndə? Mesela bunu burası düşmüyor. Məndə var. Nədir ki, hansıdır? 104. 104. Tərəfləri 12 və 16 olan ABC poliqramının A və C A bucaqlarının və C tənbəl. bucaqlarının tənbələnləri uzunluğu 14 olan bir yerə diagonal yəqinlər müəllimə. Bəli. Kəsir, hə. Nə, hansı parçanın uzunluğunu tapın? Parçasının. Neçə? Emin. M, N parçasının uzunluğunu tapın, hə.
Bir də səsə satıb qalıb deyəsən. Kimin televizorun səsidir? Canım televizor ses gelip buraya. Onu zahmet omuzu bağlayın. Ya televizoru bağlayın ya da kameranı. Söylemem sizde değil o. Salə müəllim, açıqsız görsəniz, yəqin sizdədir. Söylemem. Söylemem koy parası 70%. Sadə misafirindədir. Oh be. Söylemem. Televizyonun sesi burada hepsi. Deməli, yeni paralel tərəfləri A12 və 16 olan ABCD paralelogramın A və C bucaqlarının təməlləri, uzunluq 14 olan BD diaqonalı M və N nöqtəsini kəsir, M-in parçası uzunluğunu tapın, qəşəng misaldır. Pas mı? Yaxşı olsun. Baxaq, digər mənbələrə görə cavab gəlirmi? Ağlınıza heç nə gəlmirsə mənimlə pas yazın. Çəkmişəm, nəsə orada bir məlumat Uzun əskiliyi falan var. gedib eləmir, heç də qramda. Nə uzun Yox. gedir ki? Yox, uzun getmir müəllimə, yox. Yox, sizə demirəm, Ayşin müəllim yazın. Hündürlüyü yaradır diaqonalın üstündə. Yox, elə deməyin, yox. Onda pas. Onda mən deyim, bax gedir çünki. Bəli. Gəlin baxa, deyir ki, bir dənə trapez, yox, paralelogramdır. ABCD paralelogramdır. ABCD. Paralelogram deyir, BD diaqonalını A və C bucaqlarının təməlləri kəsir. Amma tərəfləri 12 ilə 16-dır, düzdür müəllimlər? Tutaq ki, A-dan təmələn çəkdim. Gəldi arada kəsdi, M-də, o deyir də, düzdür? Kəssə nə olacaq burada? Bildik ki, 3 bucaq aldım axı burada. ABD 3 bucağında tərəflər nə oldu? 16-12. Kəsdim, bəli. İndi nə tərəflərlə mütənasib oldu axı? Mən 12 ilə 6-nı sıra aparsam, bura qalacaq neçə? 3x, burada 4x, doğru? Bəli. Onda məndə 7x 14-dürsə, onda x neçədir? 2-dir. 2. Onda bura 8-dir, burada 6-dır. İndi eyni qaydan buradan çəksəm, onda da mənimdir. Bura 8 olacaq, bura 6 olacaq, düzdür? Bəli. Bura 6 olacaq daha doğrusu, bura bütöv 8 olacaq. Onda bura qalır 2. Düzdür? Bəli. Başa düşdük, yoxsa başa düşmədi, bir deyirsən? Bəli, başa düşdük. Bundan görmüşəm mən. Toplada da var deyəsən bundan. İmtihana düşmüş deyəsən hansısa, yadımda qalmayıb amma. Bir dənə 105 deyəcək, yekunlaşdıraq, amma 105 görüntü yazacaq. AB tərəfin uzunluğunu tapın, yəqin deyə AD'nin uzunluğunu tapın demək istəyir. Paralelogramda 2 emir, abad 2 emir. Mənim, burada nəsə əlavə nəsə var. Bir dənə zəhmət olsa baxın deyə. Əlavə olma, nəsə varsa səhv yazarıq bir də. Müəllimə, bərabərdir BN-dir. Bərabər BN. Bəli. BN. Bəli. Başqa bir şey? Hə. AD tərəfin uzunluğunu tapın, belə deyil. Bəli, belə. Bəs salam, hə.
D-ni nə tapdınız müəllimə? 10. Qəşəng. Əgər tapdınızsa super. Davamı gəlsin. Müəllimə, bayaq desəm Müsahilə yuxarıdan yazmışdı, girə bilmirəm. Hələ də deyəsən girməyibdi. Qəbul eləmədiniz onun linkini, yoxsa niyə girmədi? Yox, məndə açıqdır axı, girə bilməlidim. Yəni hamıya açıq qoymuşam. Hə, Bəlkə başa. internetdəndir olar. Baxın, bir dənə. Şimdi baxın. Açıqdır. O da yaratmamışım çünki başım ağrındı. Müsaade mənim çıxmışdı ki, buradaydı axı. Yox, bayaq səsi bağlayandan sonra avtomatik nəsə çıxdı. Orada sonra Onda, yazmışdı. onda problemisi onda yaranıb. Yox, məndə problem yoxdur mənim. Başqa telefona girməyə çalışsın, görək. Onsuz da dərs bitir. Onsa bitir, hə. Mənim deməli, 20 alanlar çoxdur. Nətər almışıq? Deyim müəllimə. Paraleldirsə, deməli orada burada 90 dərəcə olacaq. Ay, sağ ol. Bura 90, bu cibdə. Aha. Oradan x Bayaq yazmışdıq, onunla düzdür. Bəli, hə, Bura aynen. x, bura x, bura 2x. Deməli, Bu nədir? Orta nöqtədir. median imiş deməli. Ay, sağ ol. Belə çıxır ki, düz bucaq, üç bucaq, düz bucaq təpəsinə çəkmiş mediandır. İndi biz bunu neyək? Tapasam əgər mən Oxşarlıq. D-ni tapsam, yerdə qalan asandır. İndi gələk oxşarlığa gələk də. Bura neçədir ümumi? 4x. Düzdür? Hı. Belə yazmışıq müəllimlər bizdə. Bəli, K-ni də 2 Ay, verirdi. sağ ol. K-ni 2 verib. Deməli, Neyse. x bundan 4 də böyüksə, onda bura 2 də bundan 4 də böyük olmalı, 8. Düzdür? Bəli. Oxşarlıqdan da uzun getmirik. Bunların nisbəti 4-dürsə, onda bunların nisbəti 4 olmalıdır. Rası da məndən düzdür. Qoqran sərgəsəm çox daraladım. Vuruldu bura 8. 8 oldu mu? Hardan aldıq müəllimə? Buradan aldıq. Ha, başqa şeyini bax, bax buradan. Bax buradan kəpənək deyirik və yaxud da nə bilim qum saat deyənlər var. Bax buradan. Bax buradan müəllimlər. Düzdür? X-in 4x nisbəti 2-nin 8 nisbətinin eynidir. 8 oradan tapdıq. İndi bura oldu mu? Bura toplam oldu neçə? 10. Düz bucaqlı şu bucaqla düz bucaq təpəsində çəkilmiş median hipotenuzun yarısına bərabərdir. Onda bura 20-dir. Onda AD də neçədir? 20-dir. Düzdür müəllimlər? Bəli. Bəli. Ham biri yazmışdı. Mən Başqa axıra yolunu- çıxdım. Mən 10 alandan sonra biraz gec gördüm düz bucaqlı, üç bucağı. Niyə? Bayaqdan demişdim axı, bayaqdan demişdim. Bura varsa burada yazın da müəllim. Hə, onu biraz gec gördüm, amma kəpənəkdən Hı. tapmışdım onu. Özdə mən də DS'ni axtarırdım mən. Pərvin, Mən o də- vaxt biz bunu keçəndə yada sal ki, bu məsələni sən demişdin. Mənim oradan yadımda. Ola bilər. Yox, mən hal-hazırda DS'ni axtarmaqla məşğul idim. DS'nin Hə, nə o- əlaqə? Ona görə DS'nin tapa bilmədim. Bu DS'nin məsələni neyini Pərvin müəllim? demişdi. Yadıma gəlir, bax mənə Pərvin demişdi bunun yolu. İndi öz tapamıyor. Hə. Yox, DS'ni tapıram da bayaqdan. DS'ni də kökdən cavab alırdım, ona görə də istəyəm qalmışdım. Şərti səhv görmüşəm. Müəllim. Niyəsi DS'ni? Bizə bu paralelogramdır, rong deyil ha. DS'ni bizə AD-ni verək. Və sən bura Mən belə 90 oldu, bura 90, yerdə qalan avtomatik gəldi müəllim, özü çözülür. Bəli, orasını bilirdim, Onu- görmüşdüm. hə. Yaxşı müəllim, bu günlük yetərlidir məncə, hə? Bəli, sağ olun müəllim. Sağ olun, müəllimə. sağ olun, Gözəl qızlar, dərs sağ oldu. olun. Çox sağ olun. Deməli, sabaha neyini? Çevrəni və dörd bucağını tamamlayaq deyirsiniz. Mənim fərqi yox, siz nə desəniz, mən də onu eləyəcəm.
Əslində mövzularımız çox vaxt az. Nə bilim qızlar, nə fikirləşsin. Bilmirəm, qərar verərsin mənə. Növbədə Qərar- nə gəlirsə onu. Hə, sıra ilə qərar. gedir. Çünki hamısını çatdıra bilməyəcək. Çox deyil. Bunun hamısı keşke elə bir vaxtımız olsaydı. Keşke əvvəldən Evet. qoşulmuş olsaydınız. Nə qədər günah sizdədir. Başladı. Əvvəldən qoşulsaydınız Siz gec vaxtımız kəşf çox olardı. eləyibdi. Hə? Siz gec kəşf eləyibdi qızlar. Onda danışarıq biz öz aramızda. Siz məsləhətləşib yazarıq. Müəllimə Yalançılı gecə WhatsApp-a yazın. canlaşacaqsınız. Nədir bugün? Bilmirəm, söz vermirəm. Yalan söz verim. Açın da müəllimə. Baxaram, yalan deyir, söz verməyim, sonra söz verirəm. Alınmayanda özüm narahat edirəm ki, qızlar deyəcək müəllim unutdu. Dünən çox gözəl keçdi. Lap yaxşı müəllim. İnşallah alınar inşallah. Yaxşı, baxıram, alınsa eləyəcəm, alınmasa nə söz Çox vermirəm. sağ ol müəllimə. Sağ olun Çox qızlar, hələlik. Sabah nə yazacağıq onu mən deyim, mən bilimdə. Mən fərq yox, nə desəniz onu yazacağım.